Bəzən sual edirlər ki, yemək yemək, su içmək və müxtəlif məsələlər orucu batil etdiyi halda bəs nə üçün qibət etmək, yalan danışmaq, tutaq ki, oğurluq etmək, bir başqasının könlünə sındırmaq nə üçün orucu batil etmir? Qeyd edim ki, bu orucu pozan məsələlər ki var, müəyyən şəriət məsələləridir, şəriət hökmləridir. Bunlar şəriətə əsaslanır, fiqhə əsaslanır. Yəni, orucun əsas olan mahiyyətini pozmağa görə bu məsələlər qeyd edilibdir. Digər ki, o qeyd olunan müəyyən böyük günahlar ki var, mənəvi cəhətdən insanların deyək ki, yaşamına, həyatına, mənəviyyatına, sosial həyatına geniş şəkildə zərbə vuran və insanlar arasında ünsiyyətin korlanmasına gətirib çıxardan, eyni zamanda onun əqidəsinin pozulmasına gətirib çıxardan işlər var ki, bəli, qeybət kimi, yalan danışmaq kimi, ara vurmaq kimi, həsət bəsləmək kimi, bax, bu məsələlər isə bəlkə insanların imanını və İslamını batil edir. Bu, daha böyük bir məsələdir və daha böyük bir günahdır. İnsan su içib orucunu batil edə bilər, ancaq insan qeybət edib imanını koruya bilər. İnsan yemək yeyib orucunu batil edə bilər, ancaq kiməsə həsət bəsləməklə, kimlənsə kimin arasını vurmaqla, böhtan atmaqla, üzə durmaqla, belə məsələlərlə artıq insan öz İslamını aradan aparmış olar, öz imanını aradan aparmış olar, öz əqidəsini korlamış olar. Odur ki, bu məsələlər İslamı batil edən məsələlərdir, nəinki orucu batil edən. Bax, bu baxımdan bu məsələlərə daha önəm vermək lazımdır ki, Quran-ı Kərimdə qeybət haqqında bir surə nazil edilir. Təsəvvür edin, qeybət nə qədər böyük günahdır. Həzrət Peyğəmbər s.ə.v. buyurur ki, qeybət edən öz ölmüş qardaşının ətini yemiş kimidir. Quran-ı Kərimdə buyurulur, əstəğiz billə, vay lünli kulli humazətin lümazə, vay olsun qeybət edənlərin, söz gəzdirənlərin halına. Oğurluq haqqında Quran-ı Kərimdə ağır bir cəza tətbiqi var ki, insan oruç tuta, amma oğurluq eləyər. Bu da böyük bir günahdır. Bu insanın artıq İslamdan əqidəsinə fəsada gətirib çıxarda bilər ki, artıq o müsəlmanın hökmü fasiq olmuş olar. Bax, bu baxımdan, yəni bu qəlb sındırmaq kimi ki, Peyğəmbər buyurur, qəlb sındırmaq, mömin möminin qəlbini sındırarsa, o Kəbəni yıxmış kimidir. Təsəvvür edin ki, insanın qəlbini sındırmaq nə qədər böyük bir günahdır. Yəni, oruç tutan insanlar təkcə o fiqh kitablarında qeyd olunan yeməkdən, içməkdən, müəyyən əlaqələrdən kəsilməklə oruç tutmuş və mömin olmuş hesab oluna bilməzlər. Əsas vacib olan insanların insanlığını sübut edən bu məsələlərdir ki, bunlardan çəkinmək lazımdır. Öncə insan olmaq lazımdır, sonra müsəlman. Müsəlmançılıq İslam insanlıqdan sonra gələn bir məsələdir. Və ona görə də İslam, İslam dininin yaşanması, qəbul edilməsi məhz insanlara tətbiq olunubdur. İnsanlara borc bilinib, mükəlləf edilib insanlar, heyvanlar, başqa varlıqlar deyil. O baxımdan insan birinci insani xüsusiyyətlərinə diqqət edib, qoruyub gözləməlidir və ondan sonra öz orucunu, ibadətini, namazını yerinə yetirə bilər. Həsət bəsləmək, oğurluq etmək, qeybət etmək, insanların arasını vurmaq, düşmənçilik yaratmaq, kin-kudurət bəsləmək, mənfi əməllər. Bax, bu şeylər insanlığa yaraşmayan və insanlığa uyğun olmayan bir məsələlərdir. İslam da bu məsələləri nəhy edir. Quran-ı Kərimdə bu işlərlə bağlı kifayət qədər ayələr var. Ona görə təsəvvür edin ki, həmin əməlləri törədən adamların ola bilsin ki, dini aradan gedir, onların imanı aradan gedir, onların müsəlmanlığı aradan gedir. Müsəlmanlıq aradan getdikdə də nə orucun savabı qalar, nə namazın savabı qalar. Artıq o oruc ancaq ac qalmaqdır, o namaz da ancaq əyilib qalmaqdır.